Qafqaz Müsəlmanları İdarəsinin şeyxi Allah Şükür Paşazadə əslində kimdir? Oliqarx, biznesmen, köhnə KQB agenti yoxsa dini qurumun sədri? Onun haqqında mətbuatda dəfələrlə müxtəlif mövzularda xəbərlər yayılıb. Bütün Qafqazın şeyxinin nəinki Azərbaycanda, hətta xaricdə belə milyonlarla mülklərə sahib olduğu qeyd olunur. Allah Şükür Paşazadə 26 avqust 1949-cu ildə Lənkəran rayonu Cil kəndində andan olub. İlk dini təhsilini yerli din adamlarından alıb. 1968-ci ildə Buxarada Mir Ərəb mədrəsəsinə daxil olub və dini təhsilini 1975-ci ildə Daşkənd İslam Universitetində bitirib. 1975-ci ildən Qafqaz Müsəlmanları İdarəsinin məsul katibi, Təzəpir Məscidinin axundu, idarə sədrinin muavini olub. 1980-ci ildə Qafqaz Müsəlmanları İdarəsinin sədri seçilib və Şeyxülislam dərəcəsinə yüksəlib. 2003-cü ildə Şeyxülislamlıq vəzifəsinə ömürlük seçilib. Ötən ilin sonlarında Allah Şükür Paşazadənin Avropa ölkələrində milyonluq sərvətə sahib olması haqqında mətbuatda bir çox məlumatlar yer alıb. Paşazadənin təkcə Azərbaycandakı mülkləri haqqında araşdırma edərkən bir çox böyük restoranlar şəbəkəsinə sahib olduğu bəlli olub ki, onlardan biri də 20 yanvarda yerləşən Ləvəngi kafesidir. Şeyx bura yalnız təntənəli qonaqları olanda gəlir və həmin vaxt bütün kafe boşaldılır. Bundan əlavə, Allah Şükür Paşazadənin Bakıda bir neçə bahalı otelə sahib olduğu da qeyd edilir. Qafqazın şeyxi zaman-zaman müxtəlif mövzularla gündəmə gəlib. İllər öncə Elmlər Akademiyasında keçirilən toplantıda Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri bildirmişdi ki, insan hüquqlarının, dini azadlığın, vicdan azadlığının hələ də nə olduğunu bilmir. Bu məsələ hələ də indiyə qədər müzakirə edilir. Bu vicdan azadlığı deyəndə, dini azadlıq deyəndə, hələ bu indiyə qədər mən 33 ildir Şeyxülislamam, hələ vicdanın nə olduğunu bilmirəm. Hələ vicdan azadlığı sözünün tam mənasını indiyə qədər hələ mən tam özüm üçün ayırıb eləyə bilmədim. Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadənin Çexiyada biznesinin olduğuna dair bəzi sənədlər də ortaya çıxıb. Araşdırmacı jurnalist Cavanşir Əsənli bu dəfə Allah Şükür Paşazadənin biznes fəaliyyətinə dair materiallar yayımlayıb. Jurnalistin yazdığına görə, şeyxin Çexiyadakı biznesini idarə edən, onu həmin ölkədə müalicə edən həkim diabetoloq Marketa Şpişakovadır. Şeyxin Çexiyada 32 milyon 766 min kronluq sərvəti varmış, təxminən 1,5 milyon dollar. Həm də bu sərvət təkcə bir şirkətə yatırlandı. Allah Şükür Paşazadəyə məxsus Aynur KV şirkətinin 2013 və 2014-cü illərdə Çexiya Ədliyyə Nazirliyinin reyestr xidmətinə təqdim etdiyi illik maliyyə sənədlərində bu fakt öz əksini tapıb. Əsasən, daşınmaz əmlak satqısı və icarəsi ilə məşğul olmuş şirkəti, məlumunuz olduğu kimi 1980-ci il təvəllüdlü Çexiya vətəndaşı Marketa Şpişakova idarə edib. Marketa Şpişakova ixtisasca həkim diabetoloqdur və şəkərli diabetdən əziyyət çəkən şeyxi müalicə edir. O, Bohemiya, Karlovari, Slovan sanatoriyalarında, eləcə də atasının da həmtəsisçilərindən olduğu Karlovi Vari Balneoloji İnstitutunda çalışır. Şeyx cənabları ildə bir neçə dəfə bu sanatoriyada müalicə alır. 4 ulduzlu sanatoriyada lüks nömrədə qalmaqla ümumi müalicə bir nəfər üçün günlük 450-500 avro təşkil edir. Bu məlumatlar mediaya sızdıqdan sonra adı çəkilən şirkətin təsisçiləri dəyişdirilib. Aynur KV şirkətinə gəlincə, o, ötən ilin mayından MP International SRO adı altında fəaliyyətini davam etdirir. Şirkətlə bağlı sənədlər mətbuatda açıqlanandan sonra Allah Şükür Paşazadə və deputat qardaşı Cavanşir Paşazadə şirkəti Şeyxülislamın oğlu Məhəmməd Paşazadənin adına rəsmiləşdiriblər. Ötən il Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmovla Allah Şükürün arasında qalmaqalın yaranması haqqında mətbuatda bir çox məqalələr yer alıb və bildirilir ki, Abel Məhərrəmov Allah Şükürlə eyni tədbirə gedən zaman təyyarəni gecikdirib və buna səbəb də Abel Məhərrəmovun təyyarədə çəlləklərlə İspaniyaya axır aparması olub. Şeyx də buna qəzəblənib və aralarında ciddi konflikt baş tutub. Bu söhbətlərin ardınca Bakı Dövlət Universitetinin rektoru vəzifəsindən uzaqlaşdırıldı. Lakin bunlara baxmayaraq Paşazadə bu haqda bəhs edərkən yayılanları təkzib etdi. Stat. Elə başa düşürəm ki, bütün bunlar quraşdırmadır. Təyyarənin gecikməsi normal hadisədir. Charter reyslərdə bir qayda olaraq yubanır. Mən o zaman soruşmuram ki, təyyarə niyə ləngiyir. Digər tərəfdən, mən nə Abel müəllimin, nə də heyətdə olan digər şəxslərin içki içdiyini görməmişəm. Statın sonu.
Bütün bunlardan əlavə, Şeyxülislamın nəzir qutularından gələn gəlirləri haqqında da məlumatlar mediada əks etdirilib və bu məlumatlardan sonra o, tədbirlərin birində çıxış edərək bu məsələyə qəzəbli halda cavab verib. Məsələn, biri də elə bu, deyək ki, o hardasa nəzir qutuları. Baxa görə burada oturan adamlar, şeyxin nəzir qutularına bir adı var, hamısı nəzir qutuları sizin əlindədir. Əgər belədirsə, o sizə deyir bunu. Mənim bir dəfə bunlara qatışacağım varmı, yoxmu? Yəni, bunlara da biz öz cavablarımızı verməliyik, həm də həqiqəti qorumalıyıq. Bundan əlavə, bütün bu məlumatlar yayıldıqdan sonra Allahşükür Paşazadənin oğlu Məhəmməd Paşazadə ailəsi ilə bərabər bir dəfəlik ölkəni tərk edib. Məhəmməd Paşazadə həyat yoldaşı və 3 övladı ilə bərabər Türkiyəyə köçüb. Şeyxin oğlu İstanbul şəhərində ev alıb. Onun qəfil Azərbaycanı tərk etməsinə səbəb olaraq son vaxtlar atasına qarşı mətbuatda yayılan informasiyalar göstərilir. Şeyxin qudası, sabiq deputat Hacı Qalib Salahzadə açıqlamasında şeyxin oğlu ilə bağlı mətbuatda yaydığı xəbəri təsdiqləyib və bildirib ki, həqiqətən də o ailəsi ilə birlikdə dünən ölkəni tərk edib. Səbəbinə gəldikdə Salahzadə bu barədə məlumatsız olduğunu söyləyib. Allahşükür Paşazadə 30 ildən çoxdur ki, şeyxdir. Bəs görəsən, vətəndaşlar Allahşükür Paşazadəni necə tanıyırlar? Allahşükür Paşazadə deyəndə ağlınıza nə gəlir? Bütün Qafqazın şeyxi. Başqa nə gəlir? Başqa heç nə. Heç nə gəlmir ağlınıza? Heç nə gəlmir. Allahşükür Paşazadə Azərbaycanın dini məsələləri üzrə, yəni məsuldar şəxs oldu. Heç nə gəlmir, heç ağlıma da gəlməyib heç vaxt. Tanıyırsınız Allahşükür Paşazadəni? Yox. Tanımırsınız Allahşükür Paşazadəni? Din. Sonra? Toka din. Allahşükür Paşazadə Qafqazın şeyxi. Hə, molla. Başqa? Hə, o qədər. Честно, разврат, и я не знаю. Он абсолютно не духовный человек, и все деньги, которые собираются, я на 100% уверена, что они далеко не на какие-то нужды идут, мусульман. Танышсыз дом? Пул. Niyə məhz pul? Niyə məhz olmasın pul? Yəni, Allahşükür Paşazadənin pul ilə nə əlaqəsi var sizcə? Əlaqəsi olmasa, hər halda ağlıma nəsə gəlməz. Pul gəl ağlınıza. Значит, здесь что-то есть.